Bu gün futbolumuz boyda böyüklüğü olan komandanın yubileyidir. Bugün Azərbaycan futbol tarixinin ən qocaman klubunun 85 illik yubileyi qeyd edilir. Müxtəlif mənbələrdə Bakı təmsilçisinin yaranma tarixi barədə fərqli informasiyalar var. Bəziləri Ankaraların 1937-ci il martın 18-də deyil, bundan 2 ay əvvəl təsis edildiyini bildirirlər. Bu iddiaları əsaslandıracaq rəsmi sənədlər tapılmadığından reallıq budur ki, bir-birinə əks olan iki rəngin vəhdətindən doğan Neftçi bu il 85-ci baharını yaşayır. Klubun keçdiyi yola nəzər salsaq, bayrağındakı ağ və qara rənglərin sadəcə ağ və qara qızılı tərif etdiyini söyləyə bilmərik. Bu fonda qalibiyyət olduğu kimi məğlubiyyət də var. Azərbaycan futbolun 90% Neftçinin məktəbini keçən futbolçular. Bugün hətta məşqçilər də, adlı sanı futbolçular da o məktəbi keçib. O məktəb həddindən artıq ağır bir məktəbdir. Həm şərəfli bir məktəbdir, ləyaqətli bir məktəbdir və futbolçunu, deyim ki, bir insan, bir əxlaqlı, bir tərbiyəli, dünya görünüşlü bir insan kimi puxtələşməsində böyük rolu var Neftçinin. Yəni adı hər şey deməkdir Neftçinin. Bütün hamının gözü o komandadadır. Və o komandada hər zaman uğur tələb olunur. O komanda, hətta ikinci yer tutanda o komandanın nə fanatları, nə rəhbərliyi, nə ictimai tərəfindən qəbul olunmur. Neftçi Azərbaycan futboluna nə verib? Bu suala müxtəlif formada cavab vermək olar. Azərbaycan futbolunda elə bir sahə, qurum, klub yoxdur ki, orada Neftçinin yetirməsi olmasın. Futbolçusundan məşqçisinə, hakimindən həkiminə, fanatından funksionerinə kimi minlərlə insanın yolu bu klubdan keçib. Neftçi bunlarla kifayətlənirmi? Klubun tarixində zəfərlər də yetərincədir. Qəmli gecəni şanlı gecəyə çevirən zəfər, Şaxtalı yanvarı kubukla isidən zəfər və 2012-ci ilədək hər kəsin sadəcə xəyal etdiyi zəfər. O zəfərlər ki, klublarımız üçün uğura gedən yolun başlanğıcı olub. Bəli, ilklər hamısı Neftçi ilə əlaqədardır. İlk Azərbaycan çempionu da Neftçi olubdu. Mənim dövrümdə, mən bilirsiniz ki, həm SSR dövründə oynamışam, həm Azərbaycan çempionatında oynamışam. İlk çempionatda 92-ci ildə səfərlərimizə 92-ci il idi. İlkləri də Neftçi komandası qazanmışdı. İstəyərdim ki, Neftçi komandası həmişə liderlər qrupunda getsin. Nəinki liderlər qrupunda, lider kimi elə işlərə imza atsın. İnsanların Neftçi sevgisi də müxtəlif olub. Əvvəlcə bu sevgi tribunalarda öz əksini tapırdısa, indi elə deyil. Artıq kluba sadiq olan azərkeşlərin sayı azalıb. Bununla belə, onlar yenə tribunada əzəmətli komandalarına dəstək olmağa çalışırlar. Yenə komandalarının 12-ci oyunçusudurlar. Kimisinin ata-baba yadigarı, kimisinin isə ilk sevgisidir Neftçi. Beşikdən məzara qədər davam edir deyilir. Ondan incimək, bezmək, küsmək də olmuş. Mümkün deyil, o uşaqlıq sevgisidir, o qeyri-mümkün bir şeydir. Yəni, uşaq vaxtından bizə ata-babalarımızdan qalan miras bir sevgidir. Küsmək mümkün deyil, qeyri-mümkündür. Neftçi bizim üçün demək olar ki, hər şeydir. Yəni, ən yaxın insanı belə itirəndə belə insanın Neftçi yadından çıxmır. Neftçi, yəni, Neftçi bir ənənədir. Yəni, dəb bir bugün var, sabah yoxdur, amma ənənə ömür boyu var. Böyük bir komandanın bir camiyəsindən bir üzvü olmaq, bu təbii ki, qürur verici bir hissdir. Yəni, Neftçi bir ailə üzvü kimi bir şeydir. Yəni, Neftçi tək komanda deyil, tək klub deyil. Yəni, klubdan daha artıqdır. Dünya futbolunda klublar bir əsrlik fəaliyyətlərini qeyd etdiyi bir vaxtda Azərbaycanın ən köklü klubunun 85 ilini bayram etməsi sizə qəribə görünə bilər. Amma bəzi reallıqlar var ki, biz onlardan qaça bilmərik. Neftçinin keçdiyi yol, sahib olduqları və futbolumuza bəxş etdikləri Azərbaycan reallığında kifayət qədər böyük nailiyyətdir. Bataqlığa bənzəyən Azərbaycan futbolunu illərdir çiyinlərdə daşımaq, əzəmətini itirməmək, bəzən isə bu yolda sahib olduğu nüfuzu xərcləmək heç də asan deyil. Futbolumuzun qəbirstanlığındakı klubların adları tarixin tozlu statistikasına həkk olunduğu vaxtda Neftçinin bu yoldakı mübarizəsi hələ də davam edir.